yazdan və yaxud da bu pandemiya dövründə köməkliyi olundu mu? 30 il ev növbəsindeyim dövlətdən mail alamamışam. Sərtləşdirilmiş karantin rejimi nəticəsində əksər vətəndaşlarımız işə gedə bilmir. Bu da onları maddi cəhətdən dolanmaqlarına çətinlik törədir. Kanal 13 olaraq paytaxtda kiçik bir sorğu keçirdik və vətəndaşlarımıza dövlətin verdiyi 190 manat birdəfəlik müavinətdən yararlana bildinizmi sualını verdik. Sakinlər arasında yararlana bilib razılıq verənlər də vardı, müavinət ala bilməyib dost-tanışdan mədəd umanlar da. Ətraflı video sorğunu izləyək. Burada dostlar, qardaşlar, hərəsini 20 qəpik kömək istəyirəm. Biraz plasmasla, biraz nə bilim, pensiyayla 20 qəpik qardaşlar indirəm, köməkləyə 3-4 manat olur, bir fasit çörəyimi qazanırım. 190 manata yararlana bilir, hansı çəkinliklərimiz olur? 190 manatdır, oğluma düşdü, kiti oğluma. 2 ay aldı. Amma belə biz şükür Allah'a aclıq çəkmədik. 1992-94-cü illərdə Qarabağ uğrunda gedən döyüşlərdə yaralanmış qazilərimiz isə pandemiya dövründə köməkli yolundumu sualına cavab olaraq təqaüddən başqa heç nə deyərək qalxıb getdilər. Bizə həmişə çətin olub, biz Qarabağ əlləriyik, həmişə çətindir. Qarabağ əlləri. Bəli. Yaşam yeri. Dövlət tərəfindən hər hansı bir imtiyazdan və yaxud da bu pandemiya dövründə köməkliyi olundu mu? 30 ildə ev növbəsindeyim dövlətdən mail alamamışam. Getdik sağ ol. Dövlətdən nə razı olacaq? Nəyə razı olacaq? Yarımcan olmuş. 30 ildə ev növbəsindeyim. Allaha təvəkkül deyib gedirik. Qarabağ əlliyəm özüm birinci qrup. Amma 97-dən ev növbəsindeyim, elə mən evi alamamışam. Nə deyirlər yəni? Gözdə tikiləcək veriləcək. Bəs pandemiya dövründə sizə dəstək olundu, yardım olundu? Pensiyadan başqa heç nə.